Pensiyalar və maaşlar yanvarın 1-dən artacaq. Pensiya yaşının azaldılmasını istəyənlər videonu bəyənib fikirlərinizi yazın ki, sayğımızı bilsinlər. Gələn ilin ilk aylarında minimum əmək haqqı və pensiya məbləğlərinə dəyişiklik ediləcəyi proqnozlaşdırılır. Yeni Sabah xəbər verir ki, bunu Xəzər Xəbəri açıqlamasında iqtisadçı ekspert Rəşad Həsənov bildirib. Onun sözlərinə görə müavinət və təqaüdlərin artırılacağına dair sosial paketin açıqlanması ehtimalı da yüksəkdir. Gözlənilir ki, 2024-cü ilin əvvəlindən bu göstəriciyə dəyişiklik ediləcək. Minimum əmək haqqı təxminən 10%, 400 manata qədər artırıla bilər. Məclis vəkili Güğər Bayramov da bildirib ki, 2024-cü ilin yanvarında pensiyalar və əmək haqqlarında artımlar olacaq.